İlham Əliyev. Cənab Əliyev, biz hazırıq və sizi əmin edə bilərik ki, bizim üçün nəticə bəllidir. Bugün də taleyiniz 1994-cü ildə olduğu kimi olacaq. Bizimlə hədə qorxu ilə danışmağa çalışmayın. Var siyaset adını koyup soygram. Şimdi icazə ver mənə qoygram. Çılpaq həqiqəti yenə soyundurum. Mənə düşmən göstər ona toy tutum. Mənim havuş dağlarımda hər izim var. Torçalım İrəvanım Təbrizim var. Ağrılarım boyda ağrı dağım var. Facialarım boyda Qarabağım var. Bugündən tariximizi yaz. Azərbaycanlılar artıq Şuşadan cəmi bir neçə kilometr məsafədədirlər. Maksimum 5 kilometr. Ne oldu?